Prezidentin tapşırığına əsasən bugündən etibarən Salyan rayonunda əhalinin müxtəlif təbəqələrinin tibbi müayinədən keçirilməsinə start verilib. Bu müayinələr fevralın 17-sindən mayın 1-nə qədər davam edəcək. Əhali yüksək səviyyədə tibbi xidmətin göstərilməsi və onların sağlamlıqlarının qorunması daim diqqət mərkəzindədir. Elə bu məqsədlə ölkə başçısı İlham Əliyevin tapşırığına əsasən Salyan rayon mərkəzi xəstəxanasında əhalinin müxtəlif təbəqələrinin tibbi müayinədən keçirilməsinə bugündən start verilib. Rayon rəhbərliyi də sakinlərə göstərilən səhiyyə xidmətinin vəziyyəti ilə tanış olmaq üçün mərkəzi xəstəxanada olub. Xəstəxanaya gələnlər müayinə ilə yanaşı zəruri həkim məsləhətləri də alıblar. Tibbi müayinədən keçmişəm. Göstərilən tibbi müayinə xidmətinin səviyyəsindən razılığımı bildirirəm. Qulağımdan şikayətim var idi. Müraciət elədim. Sağ olsun həkimlər yaxşı qarşıladılar. Gün ərzində 400 nəfərə yaxın tibbi müayinədən keçib. Mərkəzi xəstəxanada 3 günlük müayinədən sonra ayrı-ayrı yaşayış məntəqələrində müayinə işləri aparılacaq. Vüqar Əliyev, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Space Salyan.